hər vaxtınız xeyir olsun. Birinci sualınız belədir ki, müxarifəsi zirvə toplantısı nəyi dəyişəcək? Yəni, əlavə məlumat verim ki, İskəndər Həmidov ayın 25-də müxarifə partiyalarını birləşdirmək üçün bir çağırış edibdi və ayın 25-də bu müxarifəsi zirvə sadlı bir toplantı keçirəcək. Ümumiyyətlə, bu toplantı ölkədə nəyi dəyişə bilər? Doğrusu, mən inanmıram ki, xüsusi bir dəyişikliklərə səbəb ola bilər. Çünki onu orada təşkilatçılar deyək, indi yəqin ki, bu iştirak edən insanlar artıq 20-25 ildir ki, Azərbaycan siyasətindədirlər. Mən təbii ki, indi heç kimi şəxsi keyfiyyətlərini müzakirə eləmək istəmirəm. Amma bir siyasətçi kimi, yəni bu müddətdə nəyəsə bir irəliləyişə nail olmayıblarsa, indi nəyinsə dəyişəcək, ümid çox azdır. Mən şəxsən inanmıram ki, nələri isə dəyişə bilərlər onlar. Yəni, görüşürlər, birləşmək istəyirlər və s. Onların öz işidir. Amma nəyin isə dəyişəcəyinə mən inanmıram. Yəni, onların toplantısından, görüşlərinin. Çünki hər bir müxalifətin məqsədi hakimiyyətə gəlməkdir. Evet. Hakimiyyəti əldə eləməkdir. Amma bunun da bir çox daxili və xarici səbəblər var. Müəyyən orada məsələlər var, amillər var. Təkcə birləşmək, toplantı, o nə isə həll eləmir. Nəyə görə mən bu fikri deyirəm? Çünki indiyə qədər belə birliklər çox olubdur. Sitsu olub, sonra Milli Şura, doğrudur, mən daha çox xarici siyasət məsələlərlə maraqlandığım üçün, amma indi Azərbaycanda yaşayırıq, təbii ki, ölkəmizdə baş verən siyasi proseslər o bizim hər bir vətəndaş olaraq yəni, maraqlandırmalıdır, bilməliyik nə proseslər gedir. Yəni, indiyə qədər belə birliklər çox olub, amma o birliklər nə isə dəyişməyib, nə isə həll eləməyibdir. Ona görə də düşünürəm ki, burada yəni, hakimiyyət möhkəmələrdə sabit bir vəziyyətdir. Stabillik var. Həm də bilirsiniz, o biz görürük ki, açığını deyək, real və səmimi deyək ki, postsovet məkanında daha çox birinci xalqın inamı olmalıdır müxalifətə. İstənilən ümumiyyətlə tarix boyu xalq hakimiyyətin mənbəyidir və hakimiyyəti dəyişən ən böyük qüvvə xalqdır. Amma xalq indiki müxalifətə inanmır. Yəni, biz onların mitinglərində də görürük ki, xalq o tədbirlərdə gedib iştirak eləmirlər. Yəni, ancaq öz üzvləri də orada iştirak eləyənlər, eyni adamlardır. Yeni qüvvə cəlb olunmayıb, yeni qüvvələr qoşulmayıb orada, bir hərəkətlənmə yoxdur. Bu amil bunu təsir edir. Digər tərəfdən, yəni daxili əsas təsir eləyən amil xalqdır. Xalq da burada iştirak eləmir. Digər tərəfdən, real olaraq deyək ki, postsovet ölkələrində elə bizim bu yaxındakı Gürcüstan olsun, Ermənistan olsun və digər Ukrayna, Qırğızistan və s. Bu ölkələrdə xarici qüvvələrin də rolu oldu hakimiyyət dəyişikliyində. Bu faktdır da. İndi bunun adına rəngli inqilab qoyurlar, çevriliş qoyurlar. Amma bu hallar baş verdi və burada xarici qüvvələrin rolu oldu. Amma Azərbaycan, bəli, faktor oldu. Onun da səbəblərindən biri oydu ki, yəqin ki, həmin ölkələrin hakimiyyətləri həddindən artıq Rusiya yönümlümü. Çünki bunu qərb eləyir də bu dəyişiklikləri, açığın deyək. Rusiya heç bir ölkədə, məsələn, rəngli inqilab eləyib, kimisə hakimiyyətə gətirməyib. Siyasi elitanın, açığın deyək ki, yəni müəyyən eləməyib, özü gətirməyib hakimiyyətə. Xalq faktorunu da mən qoydum kənara. Bax, bu ölkələrin siyasətləri nəyə görə? Çünki onlar bir mənalı surətdə radikal bir mövqe tutublar, ya qərb yönümlü mövqe tutublar, ya belə, yəni bu da narazılığa səbəb olubdur Avropa tərəfdən, qərb tərəfindən. Ona görə də onlar bu hakimiyyəti dəyişib, özlərinə loyal qüvvələri hakimiyyətə gətirmək istəyiblər. Amma Azərbaycan iqtidarının siyasəti, mən bunun bir real şəxsi fikrimdir, o həm Rusiyanı, həm Avropanı, ABŞ-ı qane eləyir. Çünki Azərbaycan balanslaşdırmış siyasət yeridir, Azərbaycan iqtidarı. Birisi yəndirəm olmayabilir. Bəli, manevr eləyir. Yəni, siyasət də bu oldu. Əslində, siyasət budur, o bacarıqdır. Yəni, bir mənalı surətdə hansısa dövlətin yedəyində getmək yox. Öz milli maraqları üçün yeri gələndə Rusiya ilə müəyyən danışıqlar ola bilər, məsələn, bəzi layihələrdə. Yeri gəlir ki, Qərb, Avropa və s. Yəni, bu böyük dövlətlərlə, xarici güclərlə manevr eləmək, onlarla belə deyək də, yəni siyasi bir yeri gələndə razılaşma olur, yeri gələndə toqquşma olar və s. Yəni, indiki iqtidar, prezident bunu uğurla həyata keçirə bilir. Demokratik islahatlardan demişəm. Ermənistanda bax seçki keçirildi və Nikol Paşinyan tələbə saldı və başnazir postunu yerləndi. Bəli.
Hal-hazırda Ermənistanda demokratik proseslər abu havası var kimi görülür. Bəli, elə deyirlər. Şey var. İndi beynəlxalq bu Azərbaycanın, yəni Ermənistanda olan beynəlxalq Azərbaycanın, Ermənistanın demokratikləşməsi Azərbaycanın beynəlxalq imicinə zərbə vura bilərmi? Biz hələ Ermənistanın demokratikləşib demokratikləşməyəcəyini görə bilmirik, bilə bilmərik. Mən demokratikləşməyə də inanmıram. Şəxsən inanmıram. Çünki beynəlxalq siyasəti təhlil edən insan kimi onu müşahidə edirəm ki, bunu demokratiya adı altında ad qoyublar ki, demokratikləşmə. İndi o köhnə klanı hansısa formada, düzdür, onlar da zaten layiq idilər o münasibətə, amma yeni gələn hansısa bir formada yeni konsepsiya ortaya qoymalıdır ki, xalq onun arxasında getsin və xalq da bezmişdir Sarkisyanın o ətrafından, quldurluq, quldur rejimdən. Ona görə də təbii ki, xalq Paşinyanın arxasında getdi, ona ümidlərlə yanaşır. Bu faktdır. Amma o nə qədər demokratiya eləyə... Birincisi, bax, işğalçı dövlət, tarixdə belə bir şey olmayıb ki, bir dövlət işğalçı olsun, amma o demokratikləşmə olsun daxildə. Mümkün deyil. İşğal və demokratiya bir-birinə tamamilə zidd anlayışlardır. Yəni, işğalçı bir dövlət, bir adam ki, əgər öz oğlunu işğal olmuş ərazilərə hərbi xidmətə göndərir və bəyanatlar da verir ki, hətta bunu populizm xətrinə də eləyə bilər, ola bilər. Amma fakt bu, bugün biz onun dediklərinə əsas götürüb ona yanaşma ortaya qoyuruq da. Əgər o deyirsə ki, biz, mən Azərbaycan Qarabağ birləşməlidir Ermənistana, bu düşüncədə olan insan, deməli, bu insan işğalçı təfəkkürlüdür. O necə demokratiya qura bilər? Demokratiya haqların, insanların azadlıq, özgürlüyü, yəni söz azadlığı bu məsələlərdir. Siz belə deyirsiniz ki, Ermənistanda hər Ermənistan bir şoudur. Məncə şoudur. Çünki postsovet ölkələrinin heç birində axı həqiqi demokratiya, indi Gürcüstanın istisna eləyək, orada oldu müəyyən işartılar, müəyyən addımlar atıldı. Amma digər ölkələrdə axı demokratiya olmadı. Məsələn Ukraynada gəldilər hakimiyyətə, oliqarxlar hakimiyyətə gəldilər və onlar başladılar xalqı daha da əzməyə, korrupsiya genişləndi. Yəni, Poroshenko ortaya bir fakt, belə deyək də, bir müsbət bir nəticə qoya bilməyib. Bu maydan hadisələrindən keçən 5 il ərzində heç bir belə bir müsbət ortada heç nə yoxdur. Əksinə, xaos yaranıb, ölkə iqtisadiyyatı geri düşüb, yoxsullaşma. Ermənistanda da necədir vəziyyət? Mən düşünürəm ki, bir çox amillərə görə, yəni yaxın şərqdə vəziyyət, Türkiyə, Rusiya və İranla ABŞ-ın münasibətlərinin çox kəskinləşməsi Suriya məsələsinə görə. Çünki bunlar bilir ki, birləşdilər bu üç ölkə, Türkiyə, Rusiya, İran ittifaq yaratdılar və ABŞ-ın yaxın şərqdəki planlarına zərbə vurdular. Və Amerika artıq onlarla, belə deyək, yaxın şərq məsələsi bir növ arxa plana keçib. İndi o rəqiblərlə haqqı hesab çəkmə məsələsi gedir də, indi faktdır deyə. Və Türkiyə ilə, Rusiya ilə, İranla münasibətləri ABŞ-ın çox kəskinləşib və Amerikaya bir poligon ərazi lazım idi ki, o gəlsin orada otursun, bu da Ermənistan oldu. Və oradan artıq İrana, Rusiyaya və Türkiyəyə nəzarət eləmək, orada indi digər məsələlər də var da. Yəni, Ermənistan sadəcə bir, elə ölkələr, bilirsiniz, demokratiya özündə iradə tapmalıdır, bunun üçün potensial olmalıdır. Erməni xalqının birincisi tarixində demokratik ənənələr yoxdur. Demokratiya təkamüllə keçinən bir prosesdir. Avropa ölkələri bugün demokratiyanın neçə yüz illər ərzində döyüşə-döyüşə, vuruşa-vuruşa, dünya müharibələrindən keçiblər, din müharibələri, protestantlar, katoliklər, nə bilim, bütün o əzablı yollardan keçib demokratikləşiblər. Amma mən gəldim, kimisə hakimiyyətə gətirdim və bununla dövlət demokratikləşdi, mümkün deyil. Ermənistanda bugün o Amerikanın, belə deyək də, və yaxud da Fransada o demokratiyanın, inqilabların, burjua inqilablarının o banislərini belə gətirib qoysan, o demokratiya qurmağa qadir deyil. Çünki, yenə də deyirəm, birinci xalqın demokratik şüuru olmalıdır. Şovinist xalq, işğalçı düşüncəli xalq demokratik ola bilməz. Demokratik isə oradakı milli azlıqların, azərbaycanlıların, digər xalqların qaytarılmasını təmin eləsin və desin ki, biz öz vətəndaşlarımızın haqlarını təmin eləyirik də, düzdür. Demokratiya insan haqlarından başlayır. Əgər insanları son nəfərinə qədər digər millətləri qovublarsa, orada nə demokratik düşüncədən yarana söhbət gedə bilər? Bu, xalq buna hazır olmalıdır. Xalqın düşüncəsində heç olmasa bu demokratiya üçün bir zəmin olmalıdır. O yoxdur. Digər tərəfdən də Paşinyan da hansı xarici qüvvələrin, erməni diasporasının Rusiyaya və Sarkisyana, Rusiyanın əl altılarına qarşı ortaya çıxardığı, meydana atdıqları bir siyasi xadimdir. Yəni, belə deyək də, o siyasətdə var idi, yeni deyil. Amma onu bir baş nazir kimi artıq PR-nı elədilər və onu irəliyə çəkdilər də, o figur kimi onu gətirdilər. Yəni, onun birinci işğal, bax, bu xalqın düşüncəsində, bax, bu şeylərin olmağı demokratiya imkan vermir. Zəmin yoxdur. Ölkədə demokratiya üçün zəmin
təmin yoxdursa, onu heç bir qüvvə gəlib orada yarada bilməz. Sadəcə olaraq öz adamlarını hakimiyyətə gətirdilər, oradan köhnə o komandanı yola saldılar və bu ölkəni Ermənistan Rusiyanın forpostundan keçdi Qərbin forpostuna. İndi də orada hələ mübarizə gedir Avropa Birliyi ilə ABŞ arasında. Avropa Birliyi istəyir ki, özü orada hakim olsun, çünki İrana Ermənistan ərazisindən ABŞ-ın hansısa bir mənfi istəmir addımlar atmağını qorumaq istəyir Ermənistanı. Buna görə də Fransa prezidenti gəldi, Frankofoniya bəhanəsilə gəldi, Paşinyanla görüşdü, ona dəstəyini verdi və elə bugün Fransada baş verən hadisələrin səbəblərindən biri Makronun ABŞ-ın daxili, ABŞ-ın belə deyək də daxili demək, ABŞ-ın bu geosiyasi planlarına qarşı çıxmasıdır. Yəni, ABŞ onun revanşını alır Makronun. Çünki Makron gəldi Ermənistana və Gürcüstanda o müdaxilə elədi hakimiyyət məsələsində, ABŞ-ın planlarına qarşı çıxdı. Yəni, Fransa da bunu öz başına eləmir. Avropa Birliyi ilə ABŞ arasında bugün Ermənistan uğrunda mübarizə gedir. Rusiyanın artıq oradan uzaqlaşdırılması və bu qüvvələrin burada. Yəni, xarici qüvvələrin təsirində altında olan demokratikləşməsi mümkün deyil. O deyir ki, Belarusiya prezidenti Paşinyan da belə deyib ki, Ermənistan 5 şəhər versin. Bəli, o söhbət deyib ki, Sarkisyana mən demişdim də, bunu təklif eləmişdim. Belarusiya Rusiya ilə birlikdə Ermənistana qoşun yeridəcək. Bu, yəni Azərbaycanın Qarabağı bir dəfəlik itirilməsinə nəticələnə bilərmi? Yox, o Qarabağı bir dəfəlik itirmək yox. Çünki belə bir ola bilməz də, yəni Azərbaycan prezidenti də həmişə deyir ki, mən bir qarış da olsa torpağı vermərəm. Elə olsaydı 25 ildə biz o torpaqları elə verərik də. Niyə bu qədər danışıqlar aparırlar, bu qədər müharibə oldu, döyüşlər olur, insanlar həlak olur. Yəni, mən inanmıram Dağlıq Qarabağın hansısa formada Azərbaycandan qoparılmasına hakimiyyət razı ola. Yəni, bunu heç bir hakimiyyət eləməz. Çünki bu xalqın etirazına da səbəb ola bilər. Yəni Qarabağ biz 88-ci ildən bu yana biz bu mübarizəni aparırıq nəyə görə ki, axırda da torpağı verək. Amma yəni Qarabağın itirilməsi deyil, amma Azərbaycanın müstəqilliyinə xələl gəlməsi, Azərbaycanın Rusiyanın və yaxud da onun rəhbərləri kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının təsir nüfuz zonasına keçməsi ola bilər. Çünki bizim indi ərazimizdə bir dərində olsun Rus əskəri yoxdur. Amma hansı ad altında olur olsun fərqi yoxdur. Sülh məramı ad altında, digər nə bilim sülh yaratma qüvvəsi altında Rusiya əskərlərinin bura gəlməyi arzu olmazdı. Bu Azərbaycanın bir mənalı sürətdə müstəqilliyinə zərər vura biləcək bir addımdır. Yəni, o olmamalıdır. Yəni, bunun bir alternativi yoxdur. Çünki biz müstəqilliyimizi Gürcüstanda da sülməramlı qüvvələrdə, Rusiyanın sülməramlı qüvvələri Gürcüstanda var idi. Amma 2008-ci ildə gördünüz, onlar Rusiyanın müharibəyə, Gürcüstanın müharibəyə başladılar avqust ayında.